Gündəmdə olan maraqlı məsələlərdən biri Azərbaycanda növbəti tədris ilində 7 yeni ixtisasın yaradılması məsələsidir. Təhsil naziri Emin Əmrullayev öz müsahibəsində bununla əlaqədar bəzi fikirlər söyləyib. Onun sözlərinə görə, sabah qruplarının magistratura səviyyəsində yeni olan kiber təhlükəsizliyi, kompüter elmləri, şəhər salma, planlaşdırma, eləcə də digər ixtisaslar yaradılacaq. Bu məsələni müzakirə eləyəcək təhsil eksperti Qoşqar Məhərrəmov qonağımızdır. Qoşqar bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Deməli, burada magistratura səviyyəsində 7 ixtisasdan, yeni ixtisasdan söhbət gedir, amma sayanda 5 olur, səhv etməmsə. Kiber təhlükəsizlik, IT, kompüter elmləri, şəhər salma və planlaşdırma ixtisaslarından danışılır. Digər ikisi hansıdır? Yəni, yəqin ki, o İKT-yə əlaqədar bir sahə olacaq. Yəni, bu hələ ki, elan olunmayıb. Amma hal-hazırda dövrün tələbi xüsusilə də kompüter və onun alt sahələri ilə əlaqədar olan sahələrdir. Məsələn, indi bizim ətrafımızda əhatə olunduğumuz sistemlər necə ki, kompüterlə təchiz olunmuşuq. Həyatımız bizim belə artıq 90% bütün işlərimiz kompüterlə əlaqədardır, İKT ilə əlaqədardır. Və deyək ki, dünyanın müxtəlif ekspertləri, İKT mütəxəssisləri dünyada elə bir sahə olmayacaq ki, o kompüterlə əlaqəsiz olsun deyirlər. Dövrdə ən önəmli bacarığın, hətta dil qədər Cəlalə xanımın sahəsində biz belə toxunaq, dil qədər önəmli olan kompüter dilləridir. Deyək, Java, Plus və s. bu kimi proqramlaşdırma dilləri və bizim ölkəmizdə deyək ki, bu proqramlaşdırma dillərini insanlar öz şəxsi həvəsləri hesabına öyrənirdilər. Yəni, bakalavr proqramlarımız, hətta kompüter mühəndisliyi bakalavr proqramlarımız dövrün tələb etdiyi bilik və bacarıqları, deyək, telefon aplikasiyasının hazırlama bacarığını öyrətmirdi. Amma gözlənilən odur ki, artıq yaxın günlərdə prezidentin bu 2030-la əlaqədar, 2030-cu ilə qədər qarşıya qoyulan məqsədlərlə əlaqədar Təhsil Nazirliyə də bir bənd orada düşür. Təhsil Nazirliyinə belə bir bənd qoyulub ki, orada sosial ədaləti bərqərar edən bir təhsil və İKT ilə həmdən bir təhsil. Belə bir vəziyyətdə də əlbəttə Təhsil Nazirliyi o 2030-a qədər qarşıya qoyulmuş hədəflərə görə belə bir iqtisadi, belə bir deyək ki, təhsillə əlaqədar islahatların olunmağı gözlənilən idi. Və xüsusilə də nazirin qeyd elədiyi məsələlərdən biri də peşə təhsili ilə əlaqədardır. Çünki biz artıq bunu başa düşməliyik ki, ali məktəbə getmək abituriyentlərin və yaxud orta məktəblərin qarşısında həyatda özünə mövqə tutmaq üçün tək yol olmamalıdır. Yəni, alternativləri olmalıdır. Həyatda bir alternativi olan insan, əgər o alternativə çata bilməyəndə, o depresiyaya düşür, hətta intihara qədər gedə bilir. Amma onun alternativləri varsa həyatda, o zaman o peşəyə yönələcək və yaxud elə 9-cu sinifdən qərar verəcək ki, mən niyə aşbaz olmayım, niyə boyaçı olmayım, niyə deyək ki, hansısa bir maşının texniki sahəsində mütəxəssis olmayım. Necə ki, biz Qərbi Avropa ölkələrində sənayinin yaxşı inkişaf elədiyi ölkələrdə bunu görürük, ali məktəbə gedənlərin sayı Azərbaycandan faiz olaraq azdır. Niyə azdır? Çünki insanlar orada peşə məktəblərinə gedib həyatda özünə çox yaxşı yer tuta bilir. 2 il oxuyub dolğun məvaciblə iş həyatına atıla bilir. Amma bizim abituriyentlərimiz hamının da məlumudur ki, hiss eləyirlər ki, mən ya ali məktəbə girməliyəm, ya da dəhşətli bir təzyiq qarşısında qalacam, ya ailəmlə üz-üzə gələcəm, ya da cəmiyyətlə üz-üzə gələcəm. Ona görə mən düşünəm, bu iki qərar da, yəni yeni ixtisasların açılmağı və deyək ki, peşə yönümlülüyün orta məktəblərdə artılmağı çox lazımdır, çox vacib bir addımdır. Hətta mən sizə deyim ki, Amerikada doktorantura IT sahəsində, maşınların öyrənməsi sahəsində doktorantur eləyən bir dostla həmdəm olmuşduq, müsahib olmuşduq. Söhbətimizdə o dedi ki, mən bura doktoranturaya gələndə kodlaşdırmanı yeni öyrənirdim. Amma mənim yeni öyrəndiyim şeyləri Taylanddan gələnlər, Vietnamdan gələnlər, Hindistandan gələnlər artıq bilirdilər. Çünki onlar orta məktəbdə kompüter dərsi deyəndə onlar kodlaşdırma başa düşürdülər. Amma biz hələ ki, o mənada geriydik, amma ümid edirik, tezliklə bunlar öz qaydasına düşəcək. Qoşqar bəy, bu sadaladıqlarımız ixtisaslara əlavələrdir. Bəs ixtisarlar necə, olacaqmı? Sizin fikriniz maraqlıdır. Misal üçün, Azərbaycanda kitabxanaçılıq fakültəsi var. Mən şəxsən subyektiv fikrimi deyirəm, hələ də başa düşmürəm ki, o
fakültə niyə var? Bir kitabxanaçının ən böyük özəlliyi dili, ədəbiyyatı yaxşı bilməsidir ki, filologiya fakültəsinin tərkibində də bunu yetişdirmək mümkündür. Hətta bir dəfə Türkiyədən mütəxəssis gəlmişdi, o da dedi ki, mən anlamıram, kitabxanada işləyəcək şəxsdən ötürü kitabxanaçılıq fakültəsi var. Hətta araşdırma aparılsa, orada çalışan əməkdaşların neçə faizi o fakültəni bitirərək həmin peşəyə yələniblər, bəlli deyil. Belə bunu artıq hesab edirsinizmi? Əlavə, yəni ixtisar olunacaq bir peşə hesab edirsinizmi və başqa hansı fakültələr sizcə bağlanmalıdır? Bəzi ümumiyyətlə son illərdə onsuz da bəzi ixtisaslar bağlanıb ölkəmizdə. Bunların bəziləri əsaslandırıla bilər, bəziləri isə deyirsən ki, görürsən bunu niyə bağlayıblar? Yəni məsələn deyək ki, beynəlxalq iqtisadi münasibətlər var idi, dünya iqtisadiyyatı var idi, bir də iqtisadiyyat var idi. Məsələn baxırsınız ki, bunlar deyək ki, iqtisadiyyat və dünya iqtisadiyyatı. Dünya iqtisadiyyatı iqtisadiyyat fakültəsinin içərisində bir dərs ola bilər, bir semestrdə keçilə bilər. Amma bu bir 4 illik bakalavr ixtisasının adı idi. Və yaxud deyək ki, kitabxanaçılıqla əlaqədar arxivləşdirmə deyilən kurslar var, deyək ki, xaricdə. İnsanlar 1 illik və ya 2 illik kursa gedərək həmin ixtisası tam dərinliyinə qədər yiyələnir ki, artıq kitabxana İKT ilə təchiz olunub onsuz da, kitabı mən necə tapacam, necə verəcəm. Yəni, heç əslində kitabxanaçıların çoxunun dil biliyinə də və yaxud kitabi biliyə də ehtiyacı yoxdur, texniki bir işdir. Yəni, 4 illik bakalavr ixtisasına heç ehtiyac yoxdur və ehtimal ki, onun da bağlanacağı gözlənir. Hansı ixtisas ki, əgər robotlarla əvəz oluna bilir, o ixtisaslara artıq ehtiyac qalmayacaq. Həyatımızın hər tərəfində, bu mənim qoyduğum bir proqnoz deyil, yəni həyatımızın hər mərhələsində əgər insanı robot əvəz edə bilirsə, insan o zaman artıq ya peşəsini dəyişdirməli, ya da işsiz qalacaq. Yəni ona görə də biz insanlara elə şeyləri öyrətməliyik ki, onların deyək ki, çörəyi bundan sonra bir 50 il olsun. Yəni biz əslində günümüz üçün övladlarımızı hazırlamamalıyıq, yəni biz gələcəyə hazırlamalıyıq. Çox maraqlıdır ki, misal üçün, kiber təhlükəsizlik, IT, kompüter elmləri universitetlərdə konkret olaraq bəzi istiqamətlər tədris edilməsə də, müstəqil birliklər var, təhsil ocaqları var ki, misal üçün, mən bir neçəsini tanıyıram, hətta Amerikalılar orada azərbaycanlılara müxtəlif IT ilə bağlı, kiber təhlükəsizliyi ilə bağlı istiqamətləri öyrədirlər və çox savadlı uşaqlar da oradan çıxır. Amma bu doğrudan da lazım idi bizə. Amma gec deyilmi sizcə? Misal üçün, magistratura səviyyəsində öyrənəcəklər, bir neçə ildən sonra yetişəcəklər, onların bildiklərini tətbiq eləməsi, bu biraz zaman almayacaqmı? Xüsusilə kiber təhlükəsizlik, kompüter elmləri bazası olan insanlar o sahədə elm öyrənə bilər. Yəni, kiber təhlükəsizlik bir bakalavr ixtisası deyil dünyanın heç bir yerində. Ona görə də magistraturada olmağı bunun normaldır. Yəni, kompüter mühəndisliyindən məzun olan bir insan... Orada deyək ki, gələn il deyək, 4 illik bakalavr məzunları bu ixtisasa magistraturaya müraciət eləyə biləcək. Əslində, bu yaxşı bir haldır. Gecikmişikmi? Əlbəttə gecikmişik. Yəni, zərərin harasından geri qayıtsaq, kardır deyə bir söz var. Yəni, biz də indi gecikmiş olsaq belə, bu o demək deyil ki, artıq gecikmiş isə heç nə etməyək. Məncə, kiber təhlükəsizlik hətta bankların da artıq varlıq səbəbini itirdiyi bir dövrdə telefonların banka çevrildiyi, aplikasiyaların bütün bank işlərini görə biləcəyimiz bir yer halına gəldiyi dövrdə kiber təhlükəsizlik daha aktual olacaq. Və bütün sistemlər, bütün arayışlar, bütün qəbizlər, bütün transkriplər, yəni o kağız-şuğuz işlərinin hamısı artıq telefonlara gəlir, aplikasiyalara gəlir. Bu dövrdə xüsusilə kiber təhlükəsizliyin qoyulmağı, data elmlərinin qoyulmağı, çünki bu qədər böyük datanı idarə etmək üçün xüsusilə data science çox vacibdir və hal-hazırda bilirsiniz ki, ADA Universitesi ilə Washington Universitetinin bir ortaq proqramı var, magistratura proqramı var. Oraya da xeyli tələb var, müraciət var. Bizim hal-hazırda bir yenə xatırlayıram, bir universitetdə bütün IT kompüter şəbəkələrini quran bir texniki insan var idi. Uzun illərdir o universitetdə işləyirdi. Mən ona soruşdum ki, siz niyə bu qədər elminizi bu universitetdə dərs demək üçün də istifadə etmirsiniz? Çünki siz bakalavrınızda bu ixtisasdır və dərs deyə bilərsiniz. Deyir ki, mənim istədiyim dərsi burada aça bilmirik, zaman alır. Dedim, niyə? Deyir ki, mən istəyirəm ki, telefon aplikasiyası necə düzəldilir tələbələrə öyrədim. Bu dərsin qoyulmağı isə bir neçə şura, bir neçə iclasdan keçdikdən sonra belə bir qərar alınır və hal-hazırda
yəni düşünün ki, kompüter mühəndisliyində oxuyan insanlar bu proqramı öyrənmədən, yəni telefon applikasiyası düzəltməyi öyrənmədən məzun olurlar, amma dövrün ən önəmli tələblərindən biridir. Və yaxud oyun yazma, və yaxud deyək ki, hansısa proqramlama dillərindən ən yerilərini öyrənmə.